Vətən müharibəsinin qəhrəman döyüşçülərindən daha biri, xüsusi təyinatlı qüvvələrin geziri Mikayil Mikayilovun şəhadətindən sonra ilk doğum günü qeyd olunub. Mıxlıqovaq kənd qəbristanlığında şəhidin məzarı başına toplaşan doğmaları, kənd sakinləri, döyüş yoldaşları, rayon rəsmiləri Mikayil Mikayilovun igidliyindən, cəsurluğundan söz açıblar. Bu gün Qarabağın azadlığı, vətənin bütövlüyü üçün Ali Başkomandanın rəhbərliyi altında şanlı Azərbaycan ordusuna, şəhidlərimizə, qəzilərimizə minnətdarlıq ifadə olunub. Mikhail kimi mərd oğulların gələcək nəsillərə örnək olduğu vurğulanıb. Azərbaycanın qəhrəman hərbiçisinin 28-ci doğum günündə xatirəsinə inşa edilən bulağın açılışı olub. Ailənin şəxsi vəsaiti hesabına tikilən bulaq Fəzail Həmidov adına Mıxlıqovaq kənd tam orta məktəbinin yanında yerləşir. Böyük izdihamla keçən açılış mərasimində Azərbaycan ordusunun vətən müharibəsində göstərdiyi misilsiz şücaətdən bəhs olunub. Azərbaycan tarixinin bu şanlı səhifəsini şəhidlərimizin öz qanları, canları ilə yazdığı vurgul qurulub. Qeyd edək ki, Mikayıl Miğfər oğlu Mikaylın Vətən müharibəsində nümayiş etdirdiyi igidlik Prezident İlham Əliyevin sərəncamları ilə Kəlbəcərin azad olunmasına görə Vətən uğrunda və Cəsur döyüşçü medalları ilə qiymətləndirildi.